Vagif Mustafazade 1940. yıl Mart'ın 16'sında Bakı şehrinde dünyaya gelir. 1963. yılda Asef Zeynallı adına Bakı Musiqi Kollecini bitirip Bakı Musiqi Akademiyasına dahil olur. Həmin illərdə kiçik konsertler veren, klublarda çıxış edən Vagif əsasən klasik caz, blues və oynaq mahnılar ifa edirdi. Orero ansamblına, Qafqaz caz üçlüyünə, Leyli və Sevil qadın vokal instrumental və muğam instrumental ansamblarına rəhbərlik edir. Tallinn 66, Tbilisi 78, Monte Carlo və Monaco kimi beynəlxalq caz müsabiqələri və festivalların laureatı olur. Fortepiano və simfonik orkestr üçün konsertin, natamam qalmış muğam simfoniyasının, bir sıra caz kompozisiyalarının və piyeslərin müəllifidir. Vagif Mustafazade Azərbaycan caz musiqisinin banisi və yeni caz fikrinin təsisçisidir. 1979-cu ildə Azərbaycan Respublikasının əməkdar artisti fəxri adına, ölümündən sonra isə Azərbaycan dövlət mükafatına layiq görülür. Vagif Mustafazade 1979-cu il dekabrın 16-sında Daşkənddə qastrol zamanı ürək tutmasından vəfat edir.